Olar yəni, bax burada yəni bir maraqlı bir şey eləyərdik üçünüzlə. Eləyək bəlkə. Digər mikrofonu da verək, digər mikrofonu da verək. Belə bir şey deyim. Bəli, belə bir şey. Canlı belə bir şey eləyək. Buyurun. Ha, böyle buyurun. Necə sizə rahatdır? Buyurun. Və necə sizə rahatdırsa, buyurun. Gəl, gəlin buradan ifa edim. Buradan elə dayanın, gəlin. Aha, əla. Buyurun. Bir canlı olaraq mən də elə bax buradan dayanım. Aha. Aha, yenə də görürəm sizə ötürürlər. Danışdığımız kimi hər dəfə. O gün başıma bir dənə iş gəlitdi. Aləm xəbərdardır, hamı bilitdi. Sən öl duran yerdə zivlə düşmüşəm. Bizim arvad başı böyümüş gülsənəm. Çay içirdik, duran yerdə qızışdı. Öyün böyü mənəm, həblə danışdı. Sən öl elə bil, zəhər qatdı aşıma. Heylə o dəqiqə cin vurdu başıma. Dedim sənin başa təpitdi atsat, öyün böyü ha vaxtdan oldu arvad. Çox danışdım, nə eşitdi, nə qandı. Beynim çöndü, vurdum, tir tap uzandı. Elə vurdum, dedim ki, da bu öldü. Heylə o vaxt bitdən qapı döyüldü. Açdım, baksıyor, qaynımdır qapı döyən. Əlim ayağım qurudu, öldüm eyləmən. Kimsə veritdi elə bil xəbəri. Xoş gəlmisiniz dedim, keçdi içəri. Koridordan keçdi, gördü ki zalda, bacısı tir tap uzanıyıddı polda. Düdabına nə olubdu, nağarmısan sən? Dedim, asa qurban olum, kiməm mən? Öyün böyü hodur, nədirsən eləyər, harda istəyər, orada da uzanlayar. Möhtəşəm. Buyurun.